İnşallah sağ salamat kardeşim arkadaşlar. Nara yediriyor. Nara var. Neye? Düşmen. Tarih yazmağa. Bugün vətən uğrunda sinələrini sipər edən, bir ömür xalqımızın ürəyində özlərinə yer tapan 2783 şəhid sükutla yad edildi. Bu müharibədə təkcə düşmən yox, bütün dünya Azərbaycan ordusunun gücünə bələd oldu. Vətən adı gələndə pələngə dönən yiğidlərimiz vətəni necə sevmək lazım olduğunu bütün dünyaya göstərmiş oldu. Belə yiğidlərdən biri də Qazax rayonunun Fərəhli kəndindən olan Məmmədov Əhməd Nazimoğludur. O, kəşfiyyatçı idi. Əhməd döyüş meydanından neçə-neçə yaralı yoldaşlarını çıxarmışdı. O, Şuşa uğrunda gedən döyüşlərdə noyabrın 9-unda şəhidlik zirvəsinə ucalıb. Əhməd yeni ailə həyatı qurmuşdu. Həyat yoldaşı onun ölüm xəbərinə inanmayıb, ta ki, cənazəsini görənə kimi. Məzarın nurlu olsun vətən oğlu. Şəhadətin mübarək. İnşallah sağ salamat qalasın qardaşım. Nara yediriyor. Nara var. Nəyə? Düşmən. Tarix yazmağa. Tarixdən nikalan kimdir? Rəzə qurban. İnşallah sağ salamat qalasın qeymizə işimizə. İnşallah. Allah Azərbaycan ordusunu qorusun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var.